Selam hörmətli dinləyicilər. Bugün biz davam edirik dərsimizə hansı dəstə bu? eBay-dən, ümumiyyətlə Kitaydan və yaxud Amerikadan xaricdən mal almaq deyən, ürəyim istəyən könlüydü, baltadı, fərqi yoxdur. Mən dərsin əvvəlində termopasta almaq istəyirəm Y1. İndi isə biz nəsə demişdim, davam edirik kartın təsdiqlənməsi. Geçen dəstə kartı biz daxil elədik, yazdıq, amma kodu bilmədi. Çünki məndə bank vasitəsilə, yəni SMS gəlmirdi yəni telefona və yaxud da girib baxmaq yoxdur. Yəni ona görə getdim, səhəsi gün bankdan öyrəndim ki, bu mənə kod gəlmədi, onu deyim PayPal-də. Bank mənə dedi 4 rəqəmli kodu. İndi isə biz daxil olub bu kartı təsdiqləməliyik. Avtorizasiya vururuq. PayPal-ə daxil olma artıq hamı bilir. Kim baxıbsa videoya növbəti dərsimizə. Vurduq biz daxil oldu PayPal-ə. Burada bizdə səhifəni avtomatik olaraq prevod edir özü və patvirdi svay debitini və yaxud da kreditini qaldı. İndi isə biz bura əlavə edirik. Deməli, qoyurdum elə promoyunu orada. Gəldi çıxdı kodu yazmalıyam. Görsədi 4 rəqəmli olmalıdır. Kod bir dəfəli deyən 3 gün ərzində öyrənib yazmalısan. 3 günü keçdi artıq o kod. Etibası sayılır. Bu da patvirdim, bu patvirdir. Deməli, 1 manat 95 qəpiydi, nə qədədir, çox centdir də, indi deyək Amerika pulundan. Mən hesabımdan tutulmuşdu, bir də yaddan çıxmasın ki, sizin hesabda şəxsi bir 3-4 dollar pulunuz olmadı, 1 dollar 95 centdir, nə qədər o tutur. Və nə vaxt biz yazdıq, kodu 24 saat ərzində bizim balansa abratını qaytaracaq, yəni. Qaytarıram, zakrit vururam. Artıq bizim burada deməli kartı təsdiqlədik və bizim akkaunta daxil olduqda baş 3-4 nəzabs PayPal budit proverinə. Вы сейчас используете проверенный PayPal, что понятно к повышению безопасности покупателей и продавцы цены вашей проверки. Проверенность то, что доказывается, что вы прошли проверку без PayPal. Самое главное, теперь вы можете отдать неограниченным платежным счетом. Инди, если инди тест кладем, то есть 24 часа, то есть где-то Deyək, bilməm, 2 gündür maksimum bunlar onu dəqiqləşdirməlidirlər, görək həqiqətəndə, mənim ya yox. Nəsə yenilik olsa növbət dəstəmizə sədiyəcəm, hal-hazırda burada təsdiq olunub, yəni bunlar yoxlanmışdadır. Lab təsdiq olduqdan sonra mənim statusum, mən PayPal-dən ürəyim istəyən qədər pul göndərir və yaxud da kartıma pul PayPal-dən yükləyə bilərəm. Növbəti dərsimizdə biz artıq eBay-dən necə almağı, satıcını necə seçməyi, neynəmi, nətir eləyək ki, aldatmasınlar bizi. Bütün bunlar hamısını növbəti dərslərimizdə yavaş məhsə verəcəm. Diqqətinizə görə çox sağ olun, like vurun, kanala yazılın, kiminsə sualı varsa komentariyada yaza bilər. Sosial şəbəkələrdə bölüşün bu video haqqında qoy, hamı bilsin. Çünki dükkanlarda mallar baxadı, çoxsun qartı var. Amma gedib heç nə xaricdən alıb zakaz eləyə bilmək ki, gəlsin. Qoy, ətraflı bizdə məlumat olsun Azərbaycan millətimizdə. Köməklik eləmək istəyən olsa videonun altında məlumat var. Hara nə göndərsin maddi çətdən. Gələn dəstəmizə gedəm.